Qarabağ savaşında Azərbaycan ordusu qarşısında məğlubiyyətə uğrayan Ermənistan bunun səbəbini Rusiyada görüb. Məlumata görə, baş nazir Nikol Paşinyan Rusiya istehsalı olan elektron sistemlerin işləməməsi səbəbindən ordusunun hədəf alındığını bildirib. Paşinyan radioda verdiği açıqlama zamanı Rusiyanın repelent bir zenit sistemlerinin Azərbaycan üçün asan bir hədəf olduğunu bildirib. O çıxışı zamanı Rusiya istehsalı olan elektron sistemlerin işe yaramadığını deyib. Arabi 21'de yer alan xəbərə görə, Ermənistan ordusunun Qarabağ bölgəsində ağır itkilər verdiyini etiraf edən Paşinyan, ateşkes ve barış anlaşmasını kabul etmeseydik, bu müharibənin neticeleri bizim için daha ağır olacaktı, deyib. Moskva rəhbərliyini ittiham edən Paşinyan, müharibə ərəfəsində Rusiyadan lazımı dəstəyi görmədiklerini söylüyor. Əlavə edək ki, Paşinyan Təhlükəsizlik Şurasının iclasında Türkiyə və Azərbaycanla münasibətləri yaxşılaşdırmaq, təmas nöqtələri tapmağa çalışmaq lazım olduğunu bildirib. Nikol Paşinyan, müharibə üzrə istintak komissiyası yaratmağa hazır olduğunu da bəyan edib. Həmçinin, Nikol Paşinyan onu da bildirib ki, Xalq Məhkəməsi qarşısında durmağa hazırdır, amma istifa verməyəcək. Xəbərlərimizin telefonunuza gəlməsi üçün Monitor Bakunun YouTube kanalına və Telegram kanalına abunə olun.